Mən nə arsam burda? Peygamberim. Al bu da işte bir tane PlayStation kulübü var satışda. Eşitirsən. 70 kvadratlı 85 mi? Şəhərin tam ortasında. Şəhərin tam mərkəzində. Gör bir çıdan otaq var. Bak biri budur. Gel bak. İki. Bak. Bir. İki. Üçüncü otaq. Hamısında kondisioner, havalandırma. Burada da bir otaq. Deməli burada mən saydım 1, 2, 3, 4, 5 tane otaq var. 5 tane otaq var. Bax, Ağdaşın tam mərkəzində. Bax, Heydər Əliyev prospekti tam mərkəzdə. Bax, belə gözəl obyekt. 85 min manat.